Ustadlardan biri buyurdu ki, İslam üçün iş görənlərin işi nurlarının qədərinə bağlıdır. Kimə Allah nə qədər nur veribsə, həmən olduğu nuru qədərcə ətrafını da işıqlandırıcı. Ondan artığı mümkün deyil. Və Həzrət Rəsulullah sallallahu aleyhi və alihi və səlləmi misal olaraq göstərdi ki, ən çox nuru Allah ümumi yaranışın içində Həzrət Rəsulullaha verib deyə bu nur dünyanı əhatə eləyib. Ondan sonra başlayır nurlar yavaş-yavaş kiçilməyə. Sözsüz ki, İmam Hüseyn məclisində də bu cürdür, digər məclislərdə də bu cürdür. Hətta işlədiyimiz maddi işlərimizdə də bu cürdür. Görsən, satıcıların belə fərqi var. Elə də elə deyil. Götürərsən bir nəfər qoyarsan, həmən yerdə, həmən dükanda gündə sənin üçün 5 manat alver eləyər. Götürərsən bir nəfər qoyarsan ki, ondan dirbaş olar, gündə 15 manat alver eləyər. O 5 manat alver eləyə bilən qardaş ki var ha, ondan artığın ondan tələb eləmək olmaz. Onun bacardığı odur. Hətta maddi işlərimizdə belə onlar fərqli olurlar. Bütün işlər, mənəvi işlər də bu cürdür. Kimin əlindən nə gəlirsə onu eləyə bilər. Kim nəyi bacarırsa o qədər eləyə bilər. Hətta bəzən də bacardığından artığa girişsə fəsadlar verər. O böyüklərin bir sözü var da ki, həmişə gücün çatan daşı qaldır, qarnın cırılar. Bu bütün işlərə aiddir. Bütün sahələrə aiddir. Də burada müxtəlif sahələrin də nümayəndələri var. Gözüm həkimə sataşdı, məsələn, həkim qardaşımızdan deyək. Bizim qardaşımız cərrahdır. Gəlsin bir nəfər ki, həkim sən mənim dişlərimi müalicə eləməlisən. Olmaz da bu, bunun ixtisası deyil də. Mümkündür, məsələn, əldə qata qala yarım çıx. Bizim elçin doktorun gördüyü işler kimi, 2 aydır fırladır bizi. Herkes neyi bacarırsa, onun yanına geçsin ki, ay doktor gəl məni əməliyyat elə, deyəcək, yox bu, təbii ki mənim işim deyil. Onda sən məcbursan, gələsən ağzın doktora müraciət edəsən. Və s. ilaxır. Hər bir insan maddi və mənəvi sahələrdə fərq eləməz. İşlədiyi hətta dükanda, zavodda, fabrikdə, məsciddə, nə bacarırsa ancaq onu eləyə bilər. Artığı olanda o bir dənə bizdə söz var ha, deyirlər olduğun kimi görün, göründüyün kimi ol. O hədisdir, məsumdan hədisdir. O bir dənə məsum sözüdür ki, olduğun kimi görün, göründüyün kimi ol. Bizdə elə belə loru bir atalar sözü kimi olur ki, yaxşıdır da elə atalarımızdır da elə məsumlar elə onlardan gəlir. İnsan olduğundan başqa formada özün göstərmək istəsə gülməli olur. Gülməli olur. Hər bir insanın viladətən bir xüsusiyyəti olur, bir görkəmi olur, bir görünüşü olur. Görsən, bəzi insanlar var, çox ciddidirlər. Onun güldüyünü bir nəfər görəndə təəccüblənirlər hamısı. Ya buna nə olub belə gülürdü bu? Bəzi insanlar var, çox zarafat eləyirlər, çox gülürlər. O ciddi de yanında deyirlər ki, ya nə olub, gəmilərim batıb. Hər kim öz göründüyü və olduğundan xaricə çıxsa, gülməli və maraqlı olar. Yəni necə maraqlı? Məzhəkəli marağa, həmən o gülməli maraq olar. Yəni yaxşı maraq yox. Hər bir insanın xüsusiyyəti var. İnsan o cür olmasa əgər öz varlığından qırağa çıxsa bunu heç kim bəyənmir. Hətta bir nəfər onu ibadət adı ilə yerinə yetirsə də. Məsələn, deyir ki, mən heç kiminlə zarafat eləmirəm, heç kiminlə deyib gülmürəm, ancaq ciddi qara qabaq. Belə bir din yoxdur. Belə bir din yoxdur ki, zarafat eləməyə. Belə bir din yoxdur ki, gülməyə. Düzdür, Quranda Allah buyurur və hədislərdə də var. Allah-u Teala buyurur ki, çox ağlayın, az gülün.
Bu heç. Bunlar başka mövzulardır. Ama bir nəfər heç zarafat eləməsin. Birdən bir nəfər desə ki, mən zarafatda eləməyəcəm ömrü boyu, ən azından sünnəti Peyğəmbəri tərk eləmiş olar. Çünki Peyğəmbər zarafat eləyərdi. Amma qəlbə dəyən, qəlbə toxunan, küstürən, incidən zarafat təbii ki, yox. Onların zarafatları da ibrət amiz olub. Həzrəti Əmir əleyhissalam zarafat eləyərdi. Yəni, sən bugün hansı sünnəti və hansı dini qoruyursan ki, onu Əmir əl-Müminin əleyhissalamdan yaxşı qorumuş olasan. Odur ki, nəsənsə, inna lillahi və inna iləyhi raciun. Nəsənsə, insan o cürdə olmalıdır. Bütün işlərdə də, təbliğat, təşviqat işlərdə, salamu aleykum, eynən o cür bir işdir. Bu məclis üçün sən nə bacarırsansa onu eləməlisən. Əlindən nə gəlirsə onu eləməlisən. Əlindən gələn qədər eləməlisən. Əlindən gələn qədər eləməlisən. Həqiqətən, əgər mən əlimdən iki dənə çöpü buradan götürmək gəlirdisə, bir dənəsini götürdümsə, qiyamətdə Allah soruşacaq, niyə mənim evimdə o zibili qoydun? Ya daşın üstünə bir dənə daş qoya bilərdim, o bir dənədən sonra da birini, yəni iki daş qoya bilərdim. O bir dənəni qoydum, ikincini qoymadım. Allah soruşacaq, niyə ikinci daşı qoymadın mənim evimdəki o divar tez yüksəlsin? Amma əgər mənim gücüm elə iki dənədirsə, iki dənə də daş qoyuramsa, elə dünyası da bunun etibarlı hörmətlidir, ahirəti də, ahirətdə mənə deməyəcəklər, niyə görə eləmədin? Yəni, nə bacarığın varsa, Allah xumsi kimdən istəyir? Xums ili tamam olanda, ki belə deyək, xums günü tamam olanda, cibində pul olandan, bir nəfər, heç nəyə malik döyür xums ili. Xums günündə heç nə yox cibində. Heç belə bir qəpiyi də yoxdur. Ona xums gəlməz. Beş qəpiyin varsa bir qəpiyi xumsdır. Bu heç. İndi bir nəfərdir, heç yoxdur. Da buna xums gəlməz ki, Allah ondan xums istəməz. Hər şey bu cürdür. O cümlədən bizim mövzumuz ki, İmam Hüseyn əleyhissalamın məclislərinin təşkilidir. Keçən dəfə müəyyən hissələrinə də işarə olunmuşdu ki, İmam Hüseyn əleyhissalamın məclislərinin təşkilində hər bir kəs əlindən gələni eləməlidir. Və bu günləri, belə deyək, ən başlıca göstərici Məhərrəm məclisləri üçün, Aşura məclisləri üçün, yas və mərasimlər üçün məclisdə gözə görsənmək və iştirakçı olmaqdır. Ən başlıca məsələ budur. Məclisdə gözə görükmək. Görürsən, bəzən məsələn müəyyən səbəblərdən müəyyən qardaşlar tənbəlliklər eləyirlər. Bu tək məhərrəmliyə aid deyil. Orucluğa da aiddir, cümələrimizə də aiddir. Görürsən, müəyyən tənbəlliklər eləyirlər ki, sırf tənbəllikdən əmələ gəlir bu məsələlər. Sırf səhlənkarlıqdan əmələ gəlir bu məsələlər. Sən cümədə burada olmalısan. Bu günləri cümə Allahın dininin yer üzündə hər həftə, yəni tez-tez müdavim yaşanan nişanələrindəndir. Elə belə məsələ deyil bu cümə. Elə belə neymət deyil bu cümə. Sən əlindən gələn nədir? Məlum məsələdir. Bax, bütün füqəhanın nəzəri budur ki, cümənin müəyyən şərtləri var. Biri budur ki, məsələn, 5 nəfər sayından az adam olmasın. Gərək 5 nəfər olsun ki, cümə münəqid olsun. İkincisi budur ki, orada namaz 2 rəkət cümə namazı qılınsın. 2 rəkətdə o zöhürdəki 4 rəkətimiz var. O 2 rəkətin əvəzində də 2 dənə xutbə olunsun. Xutbə ayaq üstə olunmalıdır. Yaxşı da müəyyən funksiyalar var ki, onu bir nəfər eləyir də. Bir nəfər çıxar, danışar, xutbəsini deyər, namazını qılar, qutarar. Amma sənin öhdəvə düşən nədir? O cüməni formalaşdırmaq. Yəni bu danışan ki var, peşnamaz ki var, o cümə formalaşdıra bilməz sən olmasın. Baxın, o say ki var məsum deyib, olmasa olmaz, söz olmasa o cüməni necə qılmaq olar? Burada gəlsin, heç məni kimi məsələn bir günahkar deyənməsin, bir dənə ayətullahul uzma deyənsin, böyük bir müştəyid deyənsin, meçdə heç kim gəlməsə mümkün deyil ki. Çünki Peyğəmbər deyib qadağandı, mərcəy də olsun qadağandı. Müştəhid də olsun qadağandı. Gərək bu 5 nəfər ola da, bu 5 nəfər gəlməsə cümə formalaşmaz ki. Cüməni formalaşdıran sənsən. O məclisi formalaşdıran sənsən. Sinəzənliyi formalaşdıran sənsən. Müəyyən şeylər var ki, məsələn, adam deyir, gərək deməyə.
Gerek demeye, çünkü bir gün değil, iki gün değil, şükür Allah'a ile en azından minge çeviri götürse gele mesela mescid teze mescidi, təbliğat, təşviqat işleri teze olup 20 ildir bu məclisləri eləyirsiniz, eləmirsiniz. Her defa Mersiye Xan kardeşler deyirlər ki, ay qırağda dayananlar, nəqarətə, vagirliyə kömək eləyin, sinəzənlər yorulub. Sinəzənlər sinə də vurur, nəqarət də deyir. Qırağda dayanmışsan da, düzdür sinə vurursan, her şeyin de bu məclisdə cavabı var ve əvəzi var. Heç nə savabsız deyil, öz yerində. Ama mesela bu da, axı sən o qədər yorulmamsan da, kömək elə inəndə ona. Da bunu axı adam 15 il təkrar eləməz. Bunu axı adam 15 il deməz. Çay qardaş, nəqarətə kömək eləyin. O nəqarət ki, sən onu deyə bilirsən. O nəqarət ki, ona savab verəcəklər. O nəqarət ki, o zikir savabıdır. Zikir savabıdır da elə bir sözdür. Ya zikrin özüdür. Hazreti Peygamber demedi, zikru Ali ibada. Hazreti Ali'nin adını çekmek ibadetdir. Kardeş, o sinezenliğinde ki bu illeri deyirdi ya, o sinezen kardeşlerimize ya Ali Ali deyirdiler ha. Zikir deyil, Hazreti Peygamberdir bu ibadetdir. Buna kömək elə də. Da bunu ayıbdır da 15 il deyilib, bundan sonra biri 20 ildə deyilir ki, nəqarətə kömək elə. Bunu demezler ki. Sən burada iştirakçı olarak öz iştirakçılığına görə də neynəməlisən? O iştirakçılığın vəzifələrinə əməl eləməlisən. Misal, pulun yoxdur, səni toya çağırıblar. Gedirsən? Yox. Deyirsən ki, onsuz pulum yoxdur, nöşk edirəm. Daha da utanıcıyam. Sabah da dəftərə baxanda görəcəklər ki, məsələn, yoxdur Siyavuşun adı. Ha, buna baxı, gəlib yiyib gedib pul da yazdırmayıb. Bu başdan elə neynirəm? Onsuz pulum da yoxdur, niyə gedirəm? Deməli, əgər toya gedirsənsə, qeyri-rəsmi və qeyri-şəri qanun olsa da, adətən nə olsa da, əgər toya gedirsənsə, oranın iştirakçılığının vəzifə borclarından biri nədir? Ora nəmər yazdırmaqdır. Düzdür? Nəmərin yoxdur, heç gedmirsən. İstənilən bir məclis bu cürdür. İstənilən bir məkan bu cürdür. Ki oranın iştirakçısı olmağın vəzifə tələbləri var. Reanimasiya kimsə ağ xalat geyinməsə buraxarlar. Heç bəzən xalat geyinsin da buraxmazlar. Hə? Bəzən heç xalat da geyinsin buraxmazlar. Ki olmaz. Oranın tələbi budur. Ki içəri xəstələri narahat eləmək olmaz. Hətta xəstə sahibində buraxmazlar.